Yüksək dağın zirvəsindəki qartal yuvasından bir yumurta yuvarlanıb, dağın dibində yerləşən fermadakı toyuq yumurtalarına qarışır. Bir müddət sonra yumurtalardan toyuq cücələri ilə birlikdə qartal balası da çıxır. Qartal balası fermada toyuq kimi böyüsə də, gözü həmişə havada süzən qartallarda olur. Bir neçə dəfə uçmaq istədiyini desə də, toyuqlar onu ələ salıb gülürlər. Sən toyuqsan, toyuqlar uça bilməz deyirlər. Qartal uçmağı xəyalından çıxara bilməsə də, artıq bu barədə toyuqlara heç nə demirdi. Həmcinslərinin onu ələ salmasından qorxurdu. Və ömrü başa çatdığı zaman da dünyadan toyuq kimi ayrıldı. Bir gün siz də uçmaq istəsəniz və sizə bunu bacarmayacağınızı deyən olsa, ona inanmayın. Çünki siz insansınız.